Bilenlerden geçsin daha mahkemeye. Bu içimizde hukuksuz. Hukukların Xalcavəs Partiyasının üzvü Hüquqların müdafiə etdiyimiz Əliyev Elxanın həbs qətimkan tədbirini Qıslan Əliyev Məsələri vəsadət verilmişdi. Məhkəmə həmişə olduğu kimi vəsadət təmin etməlidir. Ev dostlarına bıraxılmağı mahkusun demək olar ki, bir əsas yox idi. Hakim onu sadəcə elan etdi və necə əsaslandıracağın qərarı aldıqdan sonra görünəcək. Birincisi, burada şəxsən mənə cinayət təşkili yoxdur. Ona görə ki, sırf burada alıq-satıqdan söhbət gedir və şəxs zərər çəkən kimi tanınmış şəxs də burada sadəcə bir həvəzinə bunun hamısını verir. Axşam verib, səhər tezdən müraciət edir ki, buna qarşı dəyəbüzlü həyətə keçirir. Bunlar sənədi bunu götürəndə də razılıq olur ki, bir həftə lazım olan sənədə verilsin və nəzərdə qaydada məsələlər həll edilsin. Digər tərəfdən də, digər proseslər tərəfdən isə onun güya azadda qalarsa, istintanı gedirkən mani olacaq, evlərlə bağlı hapsız gələnsi bir sübut yoxdur. Ən başta isə zərərin böyük bir hissəsi bildiyimiz qədər ödənilib. Təxminən 57.000-dən 51.000-ə ödənilib. Yəni ki, polisə qaytarılıb. Belə olduğu isə, artıq zərər ödənilirsə, yenə ev dostlarına bıraxılıb böyük bir əsasıdır. Lakin məhkəmə yenə siyasi qərar qaldırdı və məsələ təmin etdi. Elxan da bildirdi ki, Elxan bəy orada iştirak etdi, o təxminən bildi ki, məhz Xalcavəs Partiyası partinin üzvü olduğuna görə siyasi fəaliyyətlə bağlıdır. Bugün baş verən hadisələr.